Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Nahardan əvvəl verilişi yenə də sizin evlərinizin qonağıdır. Odur ki, biz başladıq, sizinlə bərabər olacağıq, bir saat boyunca çalışacağıq ki, bugün də sözün həqiqi mənasında sizlər üçün yararlı ola bilək. Evdə tez bazar nəsə hazırlamaq istəyirsinizsə, bunun üçün sizə Rövşən usta yardımcı olacaq. Odur ki, diqqətiniz bizdə olsun və bugün çox maraqlı bir mövzu seçmişik, hörmətli tamaşaçılar. Maraqlıdır, görəsən iştah nə zaman gəlir? Bu sualın cavabını bilən, bəlkə də bilənlər var. Amma daha doğrusunu bilən tamaşaçılarımız varsa 510-38-06 sayılı telefon nömrəsi vasitəsilə bizimlə əlaqə saxlasınlar və fikirlərini bölüşsünlər, görək iştah nə zaman gəlir. Fransız şairi François Rambler deyib iştah nə zaman gəlir. Gedişatda mən sizə söyləyəcəm ki, onun fikrincə əslində mövzumuzun cavabı nədir, amma sizin də fikirlərinizi eşidəcəyik və bugün mətbəximizdə yenə də Mazzarella restoranının baş aşbazı Rövşən bizimlə bərabərdir. Rövşən, sabahın xeyir olsun. Sabahın. Xoş gəldik. Necə dəhval ruhiyyən? Çox şükür, salamat olun. Rövşən, nə hazırlayacaqsan bugün bizim üçün? Bugün inşallah Sezar salatı hazırlayacaq krevetlə. Sonra almalı, ananaslı bir salat, meyvə salatı olacaq toyuq ətindən. Və bir də ki, hissə verilmiş pendirindən yenə toyuq salatı hazırlayıq, çox dadlı bir salatdır. Çox gözəl. Gəlin biz bugünün müğənni qonağını, çox gözəl xanım, Respublikanın əməkdar artisti Rəhilə xanım Bəndəliyevanı dəvət edək. Onun gözəl ifasını eşidək, sonra söhbətimizi davam etdirəcəyik. Buyurun, Rəhilə xanım. Thank you.
da yetin ay haram. Koymayınız da da yetin ay haram. Ceyran kaplan apardı getti. Ceyran kaplan apardı getti. Reyhan barban apardı getti. Derman lohman apardı getti. Reyhan barban apardı getti. Derman lohman apardı getti. Reyhan barban apardı getti. Derman lohman apardı getti. Canan canan apardı getti. Derman lohman apardı getti. Teşekkür ederim Rehla Hanım, çok güzel ifa için. Hoş geldiniz. Sabahınız hayır olsun. Çok sağ olun, davet edilmişsiniz. Gözel verilmişsinizde sizi de hoş gördük. Sizin de sabahınız hayır olsun. Sağ olun, çok sağ olun. Eyleşin, rahatlanın. Ve Rövşen, gel bir daha Sezar salatı hakkında məlumat verir. Zähmet olmasa tamaşa. Demek Sezar salatının tərkibi bildiğimiz kahı. Xüsus olarak Sezar sos, suxarı. Və istərsə toyuq ətindən, istərsə də krevetlə, yəni ki, evdə hazırlaya bilərlər. Və üstünə son olarak parmezan, pendir. Törkadan keçirir, əlavə olunur və pomidor da yanına qoyularaq süfrəyə təqdim olunur. Çox gözəl. Və hörmətli tamaşaçılarımız, bir daha nəzərinizə çatdırım ki, bugün biz danışırıq, görək iştah nə zaman gəlir? 510-38-06 sayılı telefon vasitəsilə zəng eləyə bilərsiniz və təbii ki, bizim bugünkü efrimizə qoşula bilərsiniz. Rəhlə xanım, sizcə iştah nə zaman gəlir? Nə vaxt açırsam bunu? Mikrofonu yaxın tutun, zəhmət olmasa. Acanda gəlir daha, necə? Ən çox gəlir gün ortadan sonra. Elə olur da. Siz məsələn, hər gün, belə deyək də, səhər də yuxudan duranda ac olan insanlar var. Elə gözəl iştahla yemək yeyirlər ki. Bir şirin çayla bəs eləyir. Çox yemək olmur axı səhər-səhər. Mən də biləyim, gün ortadan sonra olur. Rövşən, sən daha yaxşı bilərsən, iştah nə zaman gəlir? İştah xanım dediyi kimi, insan azlıqda bilir ki, yəni ki, acıb və yemək yeməlidir. Bu qədər. Onda da iştah gəlir. Bir də görürsən ki, nə olsun ki, biz acırıq, yemək yeyirik, amma iştahlı olmuruq da, belə ürəyimiz istəyən kimi. Bəzən insanlar var, kimisə yanında oturanda deyir, o qədər iştahla yeyirsən ki, heç acımamışdım. Mən də başladım sənə, qoşuldum, başladım, yedim. Mikrofonu yaxın tutun, zəhmət olmasa siz də deyin görək, sizin ətrafınızda belə insanlar varmı ki, yemək istəmədiyiniz zaman belə, o qədər belə iştahla yürürənə yir ki, siz də qoşulursunuz. Olur, niyə olmur? Elə olur. Bəzən elə olur ki, mən doğrudan gəncliyimdə çox iştaham elə olmayıb, yemək yiyə bilməmişəm. Bəzən mənə deyirlər, sən elə yersən ki, adam iştaha qaçır, yiyə bilmirdim. Ancaq elə olur ki, baxırsan ki, doğrudan da elə iştahla yer ki, ləzzətlə, bəhbəhlə, yeməyi bişirəndə də elə bəhbəhlə bir şeydə deyirsən, ayaq, o nə vaxt bişəcək, onu yeyərəm. Yəni, belə bir şeylər olub. Rövşən, ən iştah açan yeməklər hansıdır ki, onları yiyəndə doğrudan da belə sözün həqqi mənasında istədin, istəmədin, iştahlanırsan, yeyirsən? Mövsümlə qədər olaraq da, yəni ki, indi qış mövsümüdür, ən çox balığa üstünlük verilir, balıq yeməklərinə. Yəni ki, həm keyfiyyət baxımından, həm sağlamlıq baxımından çox xeyirlidir. Həm də ki, mövsünə uyğun olaraq. Əlbəttə ki, yəni ki, mövsünə əlaqədə olaraq, yəni ki, bizim restoranda, yəni Masrela da balıq yeməkləri öz yerini tutur, yəni üstünü təşkil edir, yəni ki, balıq çeşidləri. Özə növ və növ, çeşid və çeşiddir sizdə var. Çeşid balıq növləri var. Əsasən də, yəni ki, kür balıqlarıdır, yəni ki, çox dadlı və... Sonra bildiyimə görə Qaradənizdən də xüsusi balıqlarımız gəlir. Yəni, sifarişlə gəl, çünki onlar bizim restoranda daha çox tələbat olan yeməklərdir. Çünki balıq mənə elə gəlir ki, hər kəsin qida rasionunda var. Sadəcə onu çox sevənlər var, belə deyək, hər gündəlik yiyənlər var və bəzi insanlar da var ki, bunu ildə 2 dəfə, 3 dəfə yiyir, ən bahasından, ən yaxşısından yeməsi. Tamaşaçımız var, telefon xəttində qəbul eləyək. Sabahınız xeyir olsun. Əliya, sabahınız xeyir. Təşəkkür, kiminlə danışırıq? Sizlə danışan Lamiyyə xanımdır, sizi salamlayıram. Sabahınız xeyir. Qonağınızı salamlayıram. Çox yenə mükəmməl şəkildə yenə bizim gözlərimizi qamaşdırırsınız. Hər iki biz, bizim Azərbaycan xanımlarımız həmişə gözəldirlər. Amma onların geyimləri var, daha da gözəlləşdirir. Mövzunə qədər mən fikrimi demək istəyirdim. Məncə, yəni, sağlam bir insanın sağlam, yəni, iştaha olmalıdır. Ən çox mən əsəbləşəndə iştaham daha çox gəlir. Ən çox şirniyyata meyillim uyanır. Və şirniyyat da insanı kökətdiyi üçün təbii ki, bu insanlarda kompleks yaradır, sən də məndə.
Məsələn, Lamiyə bir dəfə əsəbləşəndə nə qədər şirniyyat yiyə bilərsən? Demək olar ki, yarım kilo şokolad yiyə bilərəm. Təşəkkür edirəm zəng etdiyinə görə. Arzulayırıq ki, sən ümumiyyətlə əsəbləşməyəsən. Çünki sonradan da o sadaladığımız kimi əsəb, sonradan bax, həmin o qidaları qəbul edirsən, başlayırsan piylənməyə, kökəlməyə, sonra da deyirsən ki, necəyim. Rəhnəmam, sizdə də belə bir, belə deyək də, məqamlar baş verir ki, ya əsəbi olanda, ya da ki, çox sevinəndə. İnsan var, əsəbləşir, iştahı kəsilir. İnsan da var ki, dayanmadan yiyir. Doğrudan, iştahım kəsilir, ancaq elə insanlar var. Əsəbləşəndə yemək istəyir. Elə adam var ki, əsəbləşəndə iş görmək istəyir. Eləsi var ki, məsələn, yemək istəyir, doymur yeməkdən. Var, belə insanlar var. Ümumiyyətlə, tamaşaçıların nəzərinə çatdırım ki, mütəxəssislərin fikrincə əsəbi vaxtı qəbul olunan qidalar ən zərərli qidalardır. Odur ki, elə biz Lamiyə xanıma da buradan səslənirik. Bəli, biri var ki, nəyisə ürəklə qəbul edirsən, biri də var ki, artıq sənin orqanizmində belə deyək, hər şey qarışıb bir-birinə, əsəb, stres, sinir, bəli. Belə salatlar düzəldirsən, cürbəcür yeməklər düzsən ki, yemək istəyəm, turşular. Turşular yeyəndə adam iştahı daha da açılır. Ona görə ki, mən turşu sevmirəm. Turşu sarımsaqlı olanda daha da çox adam iştahı açılır. Yemək istəyirsən, yedikcə yeyirsən. Ona görə ki, mən turşu sevmirəm. Ona nə deyim, yəni iştahın gəlir, yemək istəyirsən, hər cür süfrədə hər şey görmək istəyirsən. Adətən bizdə toyda olur da bir çox insan var ki, gedir görür masanın üzəri doludur, artıq deyir ki, iştahım küsdə heç nə yemək istəmədim. Niyə elə olur, ay Rövşən? Nə baş verir ki onda? Çox olur, gözümüz doyur elə hiss eləyirik ki, mədəmiz də doyur. Çeşidin çox olmasına ilə gəlir, hər bir çeşid müxtəlif yeməklər var və bir insanın mədəsi maksimum 500 qram bir qida qəbul edir. Yəni ki, hərəsinə baxır və bir az tadına baxır və doyur. Toyda nə qədər düzəlsələr də o salatlardan birin yeyirlər də, hamısı tökülüb qalır. Artıq şeylər də olur. Rövşən, bir də deyirlər ki, masa nə qədər gözəl bəzənirsə, iştah onda daha yaxşı gəlir. Yemək düzəlir, düzdür. Amma ki, onun süfrəyə təqdim olması, dekor, dizayn, yəni ki, çox mühüm bir məsələlərdən biridir. Yəni ki, elə bilər ki, sifariş verəcəyən bir insan o yemək haqqında heç bir məlumatı yoxdur və hətta onun dadına belə baxmayıb. Amma onun dekoru, onun dizaynı onu cəlb edir və o yeməyin dadına baxmağa məcbur edir. Məsələn, dünən mən Mazarella restoranına getdim, rəhbərliyi xarş elədik ki, gəlin özünüz öz gözlərinizlə görün bizdə qulluq hansı səviyyədə. Doğrudan masanın üzərinə o qədər gözəl bəzəmişdilər ki, heç insan istəmirdi ki, onun dizaynını körlasın. Çox dadlı yeməklər var, ən əsası təbii qidalardır, bayaq söylədiyimiz kimi. Yəni, burada konservləşdirilmiş filan. Yəni, düz deyil, müəyyə məqamlarda istifadə olunur, amma ən əsası sağlam qidalardır. Rövşən, bir daha xatırladaq zəhmət olmasa. Demək, hazırlayacağım salat Sezar salatıdır, yəni ki, krevetlə bir dəfə hazırladıq. Yəni, istəsələr, toyuq ətini də hazır edirlər. Kahı bildiyimiz və xüsus olaraq Caesar sos, yanına dekor olaraq pomidor qoyulur və üstündə parmezan sifarı əlavə olaraq süfrəyə təqdim olunur. Aha, ikinci nəsə hansı salatımızdır? İkinci salatımız olacaq alma, ananaslı, qarğıdalı salatıdır. Yəni, bunun tərkibində də demək simetandır, sonra toyuq filesidir, ananasdır, qarğıdalı və düz istiyordur. Çox gözəl, sən işinə davam elə və mən böyük məmuniyyətlə tamaşaçımızı qəbul eləmək istəyirəm. Allah sabahınız xeyir olsun. Alo. Sabahınız xeyir olsun. Kiminlə danışırıq? Sabahınız xeyir. Gülya xanım sizi narahat eləyən. Buyurun, Gülya xanım eşidək. Fikirləriniz, iştahınız nə zaman gəlir? Qonağınızı salamlayıram. Sabahınız xeyir. Siz orada mövzu qoydunuz, iştah nə vaxtı olur? İştah bəli. Saat 6-dan sonra olur. Axşam saat 6-dan sonra yoxsa səhər 6-dan sonra? Bəli, axşam saat 6-dan sonra. Aha. Niyə məxsus olaraq 6-dan sonra? Nə bilim, nəyəsə ki, ondan sonra adama iştah çox gəlir. Ondan sonra yemək olmaz deyən, adətən ondan sonra gəlir iştahımız, düzdürmü? Bəli, bəli. Gülyə xanım, siz neçə kilosuz? Valla, təqribə haradasa bir, onlar da bir 70 kilo. Onda deməyək də 6-dan sonra sizə iştah gəlir, yeyirsiniz. Valla, nə bilim, nəyəsə 6-dan sonra adama çox iştah gəlir. Bəlkə 6-dan sonra ailə üzvləri gəlir və hamı bir-birinə baxır, həvəslənir, yeyir, ola bilərmi? Ola bilir. Bilirsən, çox, yəni, məsələn, meyvə tərəvə çox yeyirəm, amma məsələn, iştah ondan sonra artır. Bilmirəm bu nə ilə ələ qədərdir. Təşəkkür edirəm. Rəhli xanımı da salamlayıram. Buyurun. Çox sağ olun. Çox sevirəm o xanımı, bir gözəl mahnı oxuyar.
Çox sağ olun. Gözəl mahnılar, hələ sırada 2 dənə gözəl mahnı var. İnşallah ifa eləyəcək. Ümumiyyətlə, bir daha istəyirəm mütəxəssislərin fikrini deyim ki, yeməkdən əvvəl mütləq meyvə və tərəvəz yeyilməlidir. Həm müəyyən mənada aclığın qarşısını alır o. Düzdür, indi yaşıl almanı çıxmaq şərti ilə hər övşən. Yaşıl alma biraz adamı belə ürəyin sıyırır, aparır da, necə deyərlər. Yəni, meyvəyə üstünlüyü verilməlidir. Yəni ki, həm sağlamlıq baxımından, həm vitamin baxımından. Ən çox, yəni ki, ola bilsin, məsəl üçün, yeməkdən sonra da, məsəl üçün, bir müddət keçəndən sonra, yəni, axşama yaxın, yəni, yatarın vaxtına yaxın, meyvə daha çox istifadə olmalıdır, həm sağlamlıq baxımından, yəni, meyvədir, köçdür. Qidalanmaq, bəli. Bəli, axşam köç, meyvə alma. Verin məsləhətlərinizi xanımımıza, Rəhlə xanım, xanımlarımıza verin, görək necə. Məsəl üçün, siz maşallah formadasınız. Deməyəcəm, indi yaş çox gedir, amma istər-istəməz yaşımızın üzərinə yaş gəlir ki, artıq görürük ki, figura o deyil, bəli, bədən ölçüləri o deyil. Çox belə yağlı yemirəm, yəni alma axşamlar olsa, məsələn, yeyirəm, kök yeyirəm, yəni kök yaxşıdır hər tərəfli. Yəni belə yağlı yemirəm, o toy olsun, toyda mən bir... O, qalansıq pendir deyilər, ona bir şey yiyərəm, məsələn, bir şey, bir xiyar götürərəm, toyğun bir hissəsindən. Çox elə burada nə qədər tökülüb, onunla elə çox yemirəm. Ümumiyyətlə, iştahlı xanımsınız. Danışığınızdan elə başa düşürəm ki, iştahsızsınız. Yəni, onun danışığınızdan da hiss olunur. Yəni, elə hərdən mənə iştah gəlir. Yox, elə o qədər yemirəm, yox. Bəs qonaqlıqda iştahlı adamlarla oturanda bayaq da verdim bu sualı istəyəm. Amma ola bilsin ki, kimdənsə oturanda artıq istərsəmiz görürsünüz ki, siz də qoşulmuşsunuz, ona yiyirsiniz. Az miqdarda da yeyirəm. Yəni, orada bilirlər ki, nəsə yeyirəm. Az miqdarda. Tərəvəz salatı xoşlayıram, tərəvəz. Hər şey öz qədərində gözəldir, bəli. Yəni, az qidalanmaq lazımdır, sağlam qidalanmaq lazımdır. Hörmətli tamaşaçılar, mən sizə böyük məmuniyyətlə bizim sponsorumuz olan Poizi soyuducuları haqqında məlumat verirəm. Əziz xanımlarımız, soyuducu alarkən mütləq qənaətçil və sakit rejimdə çalışan Poizi soyuducularına üstünlük verin. İllərdə alıcıların rəğbətini qazanmış Poizi soyuducuları rəngçaları və müxtəlifliyi ilə göz oxşur. Gümüşü, zoğalı, ağ, qara, qızılı rəngli Poizi İstər evinizin dizaynına çox asanlıqla uyğunlaşacaq və mətbəxinizə xüsusi gözəllik və enerji bəxş eləyəcək. Hörmətli xanımlarımız, fərqliliyi və orijinallığı sevirsinizsə, həm görünüş, həm də yüksək funksionallığı özündə cəm eləyən Poizisləri seçə bilərsiniz. Poizisin peşəkar rəssamlarından sizin üçün ekskluziv təklif var. Belə ki, əgər siz hər hansısa bir rəsmin soyuducunuz üzərində olmasını istəyirsinizsə, mütləq və mütləq Poizis soyuducularına üstünlük verə bilərsiniz. Mən bir daha sizin hər birinizin nəzərinə çatdırmaq istəyirəm ki, əgər Poizisin belə deyək, temperaturunu yüksəldib azalmaq istəyirsinizsə, burada xüsusi vasitələr var. Bunun üçün böyük məmuniyyətlə siz bunların hər birindən istifadə edə bilərsiniz. Super Frost serialıdır. Bizim Poizi soyuducuları odur ki, evimizi soyuducusuz təsəvvür edə bilmirik. Siz də Poizi soyuducularını alın və istifadə edin. Görün, nə gözəl al qırmızı rəngdədir. Və mən... Bizim ustamızın çalışdığı və söz arası təriflədiyimiz Mazzarella restoranı haqqında verilişimizin təşkilatı dəstəyi Mazzarella restoranı haqqında sizin hər birinizə məlumat vermək istəyirəm. Rahatlığı, müasir dizayn və ləzzətli yeməkləri ilə Mazzarella restoranı sizi ailənizlə birlikdə Mazzarella masasına dəvət edir. Restoran çox rahat yerdədir, hörmətli tamaşaçılar. Üç taclı binanın birinci mərtəbəsindədir. Girirsiniz və girişdə görəcəksiniz ki, uşaqlar üçün çox gözəl bir əyləncə mərkəzi var. Bu da nəyə görədir? Ona görədir ki, siz rahat bir şəkildə yemək yediyiniz zaman övladlarınız sizə mani olmasın və onlar da öz saatlarını çox səmərəli keçirdə bilsinlər. Ona görə də oranın xüsusi belə deyək ayrılmış insanları sizin övladınıza aparırlar uşaqların əyləncə mərkəzinə, orada yedizdirirlər, orada oynadırlar və siz də sözün həqiqi mənasında ora gəldiyiniz vaxtı dəyərləndirirsiniz. Mazzarella restoranda bir daha xatırlatdığım kimi Qaradənizdən xüsusi balıqlar gətirir. Ümumiyyətlə, balıq çeşidləri çoxdur. Odur ki, böyük məmuniyyətlə gedə bilərsiniz. Bizim reklamlarımız var. Reklam fasiləsinə keçid alaq, sonra yenə də bərabərliyimiz davam edəcək. Nəslin texnikası, təkrar olunmaz dizayn, hər bir elementin mükəmməlliyi. Poizis, şimal soyuğunun əfsanəsi.
Məhəbbət artıran mehriban eylər balam. Çar deyənin nəfi nədir dünyada? Abad könlü yıxar, pərişan Təşəkkür edirəm. Allah səsinizi var eləsin. İndi sizin səsiniz neçə-neçə insanları nostalji vaxtlarına aparır, yəni cavanlıq illərinə aparır. 18, 20 yaşa. Mən 38 ildir səhnədəyəm. Çox gözəl. Allah ömrünüz uzun eləsin, canınızı sağ eləsin və səsinizi almasın təbii ki əlinizdə. Əyləşin, zəhmət olmasa Rəhlə xanım və növbəti tamaşaçımızı qəbul eləyək. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Kiminlə danışırıq? Flora. Buyurun, Flora xanım, eşidək fikrinizi. İştahınız nə zaman gəlir? Mənim iştahım həməşə ilə var, pislik, maşallah. Maşallah, maşallah. Amma əsasən fiziki işlə məşğul olub, o möhkəm adamda laf yaxşı iştah gəlir.
Yəni başınız qarşı iş görürsünüz, bir də görürsünüz ki, əməlli başda acımısınız. Bəli. Fiziki iş təbii ki, aclıq gətirir. Bu fikirlə tam razıyam. Bəs ətrafınızda olan insanların iştahı nə zaman gəlir, ay Flora xanım? Bax, orasını bilmirəm, soruşmamışam. Aha, ailədə, yəni müşahidə eləməmsiniz heç? Kim nə vaxt acır, əsəb olanda çox yeyirlər, xoş günləri olanda çox yeyirlər. Əsəb olanda mənim bacım çox yeyir. Yemək istəyir. İrad tutursunuz, heç ona ki, bu qədər yemək olmaz. Əsəbləşirsənsə, deməli, orqanizmin üçün ziyan eləyirsən yemək yediyin vaxt. Xeyir. Təşəkkür edirəm. Çox sağ olun, Flora xanım. Və hörmətli tamaşaçılar, mən bir daha sizin hər birinizə bizim mətbəximizi bəzəyən pozi soyuducuları haqqında məlumat vermək istəyirəm. Eviniz üçün soyuducu alarkən mütləq sakit və qənaətçil rejimdə çalışan pozi soyuducularına üstünlük verin. İllərdə alıcıların rəğbətini qazanmış pozi soyuducuları rəng çalar və müxtəlifliyə göz oxşuyur. Gümüşü, zoğalı, ağ-qara, qızılı, rəngli pozislər evinizin dizaynına çox asanlıqla uyğunlaşacaq və mətbəxinizə inanılmaz enerji bəxş eləyəcək fərqliliyi və orijinallığı sevən xanımlarımız mütləq pozisi seçə bilərlər. Pozisdən ekskluziv təklif var. Belə ki, pozisin peşəkar rəssamları sizin soyuducunuz üzərində istədiyiniz rəsmi çəkə bilərlər və onu gözəl şəkildə sizə təqdim eləyə bilərlər. Odur ki, şimal soyğunun əfsanəsini siz də öz evinizdə hiss edin. Və bizim təşkilatı dəstəyimiz olan Mazzarella restoranı haqqında sizə məlumat vermək istəyirəm. Mazzarella restoranında Azərbaycan və Avropa mətbəxinin ən ləziz, ən tamlı yeməkləri təqdim olunur sizə, hörmətli tamaşaçılar. Bizim çox sevilən kebablarımız Mazzarella restoranında çox fərqli şəkildə sizlərin hər birinizə təqdim olunacaq. Çünki burada dana bastırması xüsusi olaraq Gəncədə hazırlanır, Gəncə şəhərində hazırlanır və məxsusi olaraq Mazzarella restoranına gətirilir. Olur ki, siz 3 taclı binanın 1-ci mərtəbəsində yerləşən Mazzarella restoranına müraciət eləyə bilərsiniz. Burada evlərə çatdırılma, ofislərə çatdırma da var və pulsuz olaraq həyata keçirilir. Və hörmətli tamaşaçılarımız, bizim hər birimizin bir çox hallarda türk əkarələrə ehtiyacımız olur. Yəni, xalq təbabətinə ehtiyacımız olur, daha dəqiq söyləsəm. Odur ki, bugün Səyyad Loğman bizim üçün yenə də maraqlı məsləhətlərini hazırlayıb. Mən sizə əlaqə nömrələrini xatırlamaq istəyirəm. 012-441-2664 050-689-7006 sali telefon vasitəsilə Səyyad Loğmanla əlaqə saxlaya bilərsiniz. Ünvan Füzuli küçəsi 79 ev 24 durub 23-28 may metrosunun yaxınlığında yerləşir. Gəlin İzləyək, görək, bugün Səyyad xanım bizə nələr söyləyəcək. Qaraciyərin daşlaşması olur, qaraciyərin özündə exnəkox olur, qaraciyərdə soyuqluq olur, damar tutqunluğu olur ki, orada qan yaxşı işləmir, qaraciyərdə böyüm olur, şişkinlik olur, o da ödünən bir yerdə qarışıqdır. Öd görürsən ki, yaxşı işləmir, ağzacı dadır. Onlar halsız olur, rəngində sarılıq olur, gözündə sarılıq olur, yaxud da onun bədənin özündə sarılıq olur. O, soyuqdan əmələ gələn xolestitdir. O, ödün özünün əlamətləri, öd kisəsinin qalınlaşması olur, ləmbilə olur, öddə qum olur, duz olur, daş olur. Öd kisəsində daşın ərinməsinə də biz dərmən düzəldib veririk. Bax, belə bu dərmənlərdən içir. Öt kisəsinin daşı əriyir, ərinməyə də söz verir. Bu, bitki məhsuludur. Bitki məhsulundan hazırlanmış dərmənlərə 100% biz söz veririk. Burada bu öt kisəsinə, qara ciyərə aid, bax, bu yağlardan veririk. Bu yağların özündən içir, birini axşam, birini sabah, qara ciyərdə piyləşmə, qara ciyərin soyuqluğu, qara ciyərin düğünləri, qara ciyərin böyüməsini hamısını aradan götürür. Bu məhsullardan ödə veririk, ödün acılığını, ödün soyuqlamasını, ödün ləmbiləsini, ödün əlamətlərinin hamısını götürür. Bu bitkilərdən hazırlanır, bitki məhsullarıdır, çox qüvvəli, çox güclü. Özdə 100% söz verirəm bu bitkilərin keyfiyyətinə, 100% qutaracaq. Qara ciyər öd kisəsində olan əlamətlər. Bu öd kisəsinin, qara ciyərin bitkiləridir. Bu bitkilər, təbii bitkilər baxır hansı xəstəliklərə. Bəzən qara ciyərdə qan az gedir, piyləşmədə, soyuq dəymədə. Baxırsan, qunluq olur, onların ağırlarını götürür, onları
o xəstəlikləri 100% qutarır. Böyrəklərdə duzdaşma olur, böyrəklərdə büzüşmə olur, böyrəklərdə daş olur, böyrəkdə kreatin olur, azot olur, böyrək ağrıları olur, böyrək bel ağrıları olur, qarın nahiyələrinə ağrılar verir. Bax, bunları biz bu otları veririk, qaynadır, içir, böyrəyin duzu 2 günə, 3 günə gəlir bankalara tökülür. Bəzən 10 günə qədər insan orqanına duz təmizlənir, bəzən elə insan var ki, duzu çoxdur, 20 günə qədər təmizlənir. Onun da duzunun təmizlənməyinə, daşının təmizlənməyinə 100% söz veririk. Börəkdə olan daşları əridir. Bax, bu qumu əridir, daşı əridir, duzu əridir. Börəyin üstü vəz olur, börəkdə çatışmamazlıq olur. Bunun hamısını, bax, bu bitki məhsulları 100% əridir, qutarır. Yenə də börəyin üstünə əgər, bax, bu yağlardan veririk, daşın ərinməsinə bu yaxmadan qoyur. Bax, bax, belə bir yaxma, da, bu yaxmalardan da, bu yağlardan da börəyin şəraitinə, vəziyyətinə asıl olaraq biz bunları veririk, təyin edirəm. Hamısı bitki məhsullarıdır. Bitkidən hazırlanmış dərmənləri gücünlə insanları börəkdə, öddə, qaraciyərdə olan ağrıları götürür, o xəstəlikləri qutarırıq. Qonaqlarımız verilişimiz devam edir. Mən böyük məmnuniyyətlə sizin səhhətin studiyasına bağlanmaq istəyirəm. Çünki səhhətin aparıcısı gözəl Lalə xanım bizi gözləyir. Lalə, sabahın xeyir olsun. Sabahın xeyir olsun. Daha doğrusu hər birimizin sabahı xeyirli və hər zaman uğurlu olsun. Səni və qonaqlarını salamlayıram. Mənim əzlərim sağlamlığına bir gəni olmayan tamaşaçıları səhər saat 11-də mənim təqdimatımda sizin səhət verilişinə baxmağa dəvət edirəm. Lalə, iştahın nə zaman gəlir demək istəyirdim, amma reklam arası eşitdim. Uşaqlar dedi ki, Lalə bir fikir səsləndirir. Təbii ki, onu efirdə deməyəcəm, amma istəyirəm deyəsən görək. Yox, problem yoxdur. Mən bir iştahın nə zaman gəlir? Buna sevinirəm, inan, mənim qətiyyən kompleksim yoxdur. İştahım da 24 saat var. Gecə də yiyirəm, səhər də yiyirəm. Ümumiyyətlə, Rusya belə bir söz var, mən qurmanam. Mən bütün yeməkləri sevirəm, bütün mətbəxlərlə üstünlüyü verirəm. Odur ki, bir az kökəlmişəm, nə edim? Axı, qışa uyğun bir az, başa düşürsünüz, tələvata uyğun bir az. Sən yeməyi sevirsən, həkimlər də səni sevir, çünki sən onları dəvət edirsən və aidiyyatı mövzular üzrə danışırsan. Bugün qonaqların kim olacaq? Əlbəttə ki, amma sənə söyləmək istəyirəm ki, Məmməzim, sən çox qəşən arıqlanmışsan, mənə baxmayaraq. Mən bir az kökəlmə üzrə gedirəm, sən arıqlıyırsan, maşallah olsun. Və mövzumuza keçid almaq istəyirəm. Məmməzlərin birinci mövzumuz diş implantlarından danışacaq. İmplantan klinikanın rəhbəri studiyamızın qonağı olacaq. Və ikinci mövzumuz sonsuzluq olacaq və süni mayalamadan danışacaq. Studiyamızın qonağı Bakımüzikal Plaza klinikasının sonsuzluq şöbə müdürü studiyamızın qonağı olacaq. Gözünüz bizdə olsun, kanalı dəyişməyin. Uğurlar arzulayıram, canlı Efirlər Lidiya televiziyasının efirində bir-birini əvəzləyir. Odur ki, nahardan əvvəldən sonra mütləq və mütləq sizin səhədə baxın ki, sağlam olasınız və gözəl qidalana biləsiniz. Və Rövşən, bir daha ikinci salatımız haqqında məlumat verək, sonra üçüncünü də tamaşaçılara söyləyək. İkinci salatımız demək tərkibi alma, toyuq filesi, konservləşdirilmiş qarıdalı və konservləşdirilmiş ananas və axırda isə simetan qarışdırılaraq süfrəyə təqdim olunur. Və üçüncü salatımız çox gözəl rəngli salatımız var. İstə verilmiş pendirlə toyuq salatıdır. Onun da tərkibi vegetariyandır, yəni iki tərəvəzlərdir. Qızardılmış toyuq ətidir. İstə verilmiş pendir, kahı, sveji təzə xiyar və pomidor. Duz istəyir. İstəsəz zeytinyağından, istəsəz də mayonezlə qarışdırıb süfrəyə təqdim edirlərsiniz.
Çox gözəl və növbəti verilişlərimizdə daha qəşəng menyular inşallah bizə təqdim edərsiniz. Və hörmətli tamaşaçılarımız, verilişimizin son dəqiqələrini yaşayırıq. Odur ki, sizdən də son fikirləri eşidim, Rəhlə xanım. Mən də demək istəyirəm ki, Allah hamıya can sağlığı versin. Amin. Can sağlığı olanda iştah olur. Və mənim balaca nəvəm var, Ömərim. Onun ürəyi nə istəyəndə, bu, məsələn, kartof pişirmişik, nəsə bir şey. Deyir, mən makaron istəyirəm. Demək, onun iştahı makaronadır. Onu yeyə bilir. Bir də mən onun ad günü də 31-i, onu təbrik edirəm. Ha, biz də təbrik edirik. Allah bütün analara nəvə qismət eləsin. Olmayanlara qismət eləsin. Nəvəmin ad günüdür, 31-i. İndi ad günündə bol makaron olacaq süfrədə, yoxsa? O ürəyi nə istəsə o olacaq. Yəni, insan ürəyi nə istəyirsə, onu yiyəndə əlbəttə o iştahına yeyir. Yenə də mən sizin bu verilişdən istifadə edəyim. Bugün bacım qızının ad günüdür, könlümdən onu təbrik edeyim. Qardaşımın nəvəsinin, nəzirinin ad günüdür, onu təbrik edeyim. Ay, maşallah, ad günlər nə boldu? Bəli, bu oktyabr ayı bizim üçün bütün ad günləridir. Allah bütün nəvələri, balaları qorusun. Allah hamıya can sağlığı versin, iştahlı olsun. Çox sağ olun, Rəhlə xanım. Sonra sizdən çox gözəl bir ifa eşidəcəyik. Mən bir daha hörmətli tamaşaçılarımız, al əlvan rəngli olan pozitiv soyuducular haqqında sizə məlumat vermək istəyirəm ki, pozitiv soyuducuları sakit və qənaətçil rejimdə çalışır. Odur ki, siz də evinizə soyuducu alarkən heç düşünmədən pozitivləri seçin, çünki pozitivlərin gözəl görünüşü sizin evinizin dizaynına çox rahatlıqla uyğunlaşacaq və xüsusi gözəllik bəxş edəcək mətbəxinizə. Poezisin peşəkar rəssamlarından sizin üçün ekskluziv təklif var. İstədiyiniz rəsm əsərini Poezis soyuducularının üzərində çəkib sizə təqdim edə bilərlər. Odur ki, Şimal Soyuğunun əfsanəsini siz də öz evinizdə hiss eləyin. Və mən təşəkkür eləmək istəyirəm verilişimizin təşkilatı dəstəyi olan Mazzarella restoranına. Hörmətli tamaşaçılar, Mazzarella restoranı sözün həqiqi mənasında hər cür şəraitə malikdir. Odur ki, siz gedin 3 taclı restoran binanın 1-ci mərtəbəsinə, Mazzarella restoranına və sizə orada çox gözəl qulluq göstərəcəklər. Evə də çatdırılma var, ona görə mən sizə əlaqə nömrələrini xatırlatmaq istəyirəm. 012 533 1800 012 533 1900 mobil nömrə 051 411 1900. Və mən təbii ki, geyimimə görə Türk qadın geyimləri olan Kasaba mağazasına təşəkkür edirəm. Binə Ticarət Mərkəzində yerləşir. Odur ki, siz gedin, alın və gözəl-gözəl bu geyimlərdən istifadə edin. Saç düzümə və makyajıma görə isə rəssam, vizajist və stilist Aygünə çox sağ ol demək istəyirəm. Əlaqə nömrəsi 012 436 44 40. Qısaca roliklərimiz var izləyə, sonra yenidən buradayıq. Nəslin texnikası, təkrar olunmaz dizayn, hər bir elementin mükəmməlliyi. Poezis, Şimal Soyuğunun əfsanəsi. Hörmətli tamaşaçılar, sizinlə sabah birgə olacaq. Yetər ki, kanalı dəyişməyin, həmişə lider izləyin ki, siz də lider olasınız. Təşəkkür edirəm diqqətinizə görə. Buyurun. Şeker ömerim, ömrümün bezeyi sen, şirin şeker ömerim.
şəkərim əlim Sən aşılan danımsan, damarımda qalımsan Dinim sən imanımsan, şirin şəkərim əlim Arzumsan, diləyimsən, döyülən ürəyimsən Arzumsan, diləyimsən, döyülən ürəyimsən Ömrümün bəzəyisən, şirin şəkər ömərim Ömrümün bəzəyisən, şirin şəkər ömərim I'm not afraid to die.